Rəhim Rəhimov Sabirabad rayon sakinidir. İkinci qrup əlildir. O, yaşadığı haqsızlıqlara etiraz olaraq evinə od vuraraq yandırıb. Rəhim deyir ki, ağrılarım artdığı üçün həkimə müraciət etdim. Həkim elə bir iynə vurdu ki, 3 gün heç özümdə olmadım. Oyanandasa ağrılarım daha da şiddətləndi. Tibb bacısından hansı iynənin vurulduğunu soruşanda isə biz deyə bilmərik. Baş həkimdən soruş cavabını alır. Dəfələrlə deməyəmə baxmayaraq, getdim ayın 7-ci günü xəstəxanada da vurdular iynəni, qoydular 3 günə. Dəfələrlə bax, icraya da müraciət eləməyəmə baxmayaraq, ünvanlı sosial yardımla bağlı dəfələrlə müraciət elədim ki, 2-ci qrupuna cəmi 60 manat mən pensiyalla dolana bilmirəm. Kəskin ağrılarım da başladı, müraciət elədim xəstəxanaya, getdim elə iynə vurdular ki, 3 gün mənim dünyadan xəbərim olmadı. Dəfələrlə icra başçısı müavininə zəng eləmişəm, baş həkimə zəng vurmuşam. Heç biri telefon açmır. Hamısı başlarından eləyirlər. Heç kim maraqlanmır. Yığdılar boğaza, canımı boğazıma yığdırdılar. Dedim ki, hətta bəsdir də özümü öldürəcəm. Dedi, cəhənnəm öldür. Neynirsən elə, biz neynəyəsə? Axırı məcbur oldum, mən də əsəb o qədər hirsləndim, pis vəziyyətdə. Əlimdən gələn bu budur, hələ ki bunu elədim. Vurdum evimə, eşiyimə, hamısını yandırdım. Hamısını. Qəssən eləmişəm, bu özüm şəxsən eləmişəm. Belə haqsızlıq olmaz. Çatdırın bütün bu adiyyət orqanlara çox-çox xahiş edirəm. Paylaşın, qoy, hər kəs görsün ki, vətəndaşı hansı həddə gətirib çatdırırlar. Sən mən ağrı kəsici əvəzinə bilmədiyim iynəni vur orada mənə. Soruşuram da nədir, deyir, meclislə deyir ki, valla mən deyə bilmərəm. Baş həkimdən soruş, o həkimdən soruş, o sənə deyirsən. Bizə tapşırıq verilib ki, demiyor. Nə deməkdir? Mən bu vəziyyətə gətirilər, çıxartırlar, bu həddə çatdırdılar. Nədir, balcı eləmək, köməkli eləmək əvəzinə bu şey elədilər mənə, bu vəziyyətə qoydular. Xahiş edirəm aidiyyət orqanlarına. Paylaşın hər şey. Tədbir görürsün, baxılsın. Bəs durun tabi. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.